Salamlar tamaşaçılar. Artık biz may ayındayız. Hadi kalmıştık may ayında. İngilizce demişken it's my, May. Yani bu May'dı. It's May the bulbom. Yani bu May the bulbomudu. May İngilizce'de benim demeydi. It's my the bulbom. Yani bu benim the bulbomudu. The bulbom hem de sizin the bulbomunuzdu. The bulbom hayat demeydi. Hayat da İngilizce'de life'dı. It's my life. Akşamınız hayırlı olsun. The Blue Bomb efirdedir. Çekildi. It's my life. It's my life. Verilişin baş sponsoru Nokia'nın Azerbaycan'daki distribütörü Mobitel şirketidir. Gülüş hele indiye kadar hiç kime ziyan getirmeyeyim. Ama nedense hansı mecliste oturanda ve seni birden gülmeye tutanda o dakika yanındakiler deyirler ki gülme. Yaxşı değil. Veyahut da yazma gelir ben mektedde okuduğum vaxtlarda birden beni gülmeye tutanda dostlarım bana deyirler ki gülme. Məlim baxır. Adam bir de görsen özünü saxlaya bilmir. Gülmeyi tutur, o dakika deyirler ki gülmeyden öləcəksən. Gülüşdən hələ indiyə qədər ölən olmayıb. Əksinə, gülüş insanın ömrünü uzadır. Gül, dünyanı gülüş klası eləyəcək. SMS-lər. SMS-lər necədir? Şakalat kimi? Salam da bulbum. Gəlin sizə bir resept deyim. Qayğınaq... Nə? Hə, qayğınaq resepti. Çox çətin yeməkdir, yəni. Hə, görün nə yazıb. Deməli belə, 2 yumurta, 1 qaşıq yağ və salam. Əziz tamaşası, gəlin, mən də sizə bir məsləhət verim. Yaxşı olar ki, siz həm yeməyinizə, həm də SMS-lərinizə duz qatasız. Salam, mənim adım Qaçaydı, mən Sumqayıtda yaşayıram. Mən sizin verişinin daimi tamaşaçıyam. Bu şeiri sizə həsrləmişəm. Əzizim, dublbom yaxşı. Baxmağa dublbom yaxşı. Ağlamağa başqa veriliş, gülməyə dublbom yaxşı. Afərin Qaçay. Sonra. Salam. Salam Toğru və dublbom heyəti. Mən siz üçün tort göndərmişdim. Necə idi? Yaxşı idi? Necə? Tort göndərmişdiniz? Bir dəqiqə. Hə, dahtı idi. Yedim baxdım. Hə. İndi də elektron poçumuza və telefonumuza gələn sürətlərdən bir neçəsi. Bu fanlı ulduzları bizim verişimizə baxandan sonra bir-birinə qarşı yaman qayğı keş olublar. Dünyada hamı belə mehriban olsaydı, qonşunun uşağı, o biri qonşunun anasına ana da deyərdi. Əllər qarşılarına məqsəd qoyublar ki, rəqs eləməkdə ayaqları ötsünlər. Lobstop magazin, nömrə 71. Barmaq rəqsi. Çıxart dırnaqlarımı çıxart. Yoldun dırnaqlarımı çıxart, yaxşı olun. Yoruldum. İnək var, ferma da olur. İnək də var, maşında. Aya yoldan qaçın. Fermaya gecikirəm. Uşaqlar süd gözləyir. Keç, qırmızıdan qorxma. Tələsirəm. Pişik, əllər yuxarı. Belə pişiyim, kəsəyən qılıqlayıb, evdə nə var apara bilər? Əllər yuxarı, qılıqlar. Yəs, salam. Oooo, yürütlə gələn hangi?
Telefonumuza gönderdiğiniz SMS ve MMS'lere, elektron postumuza gönderdiğiniz sujetlere göre size öz minnettarlığımızı bildiririk. Devamı MobiFilm'de. Baş sponsor Mobitel şirketidir. Nokia'nın Azerbaycan'daki distribütörü. Orijinal Nokia halogramlı mobil telefonlar yalnız Mobitel'in zamanet kartlarıyla satıştadır. Telefon alarken buna emin olun. Hediyelerimiz Nokia N95 telefonları ise verilişimizin galibine təqdim olacak. Artık iki Nokia telefondan biri yalnız OV istifadəçiləri üçün nəzərdə tutulmuşdu. Bu telefonun sahibi olmaq üçün ovi.com saytına daxil ol, özünə e-mail yarat və bu e-mail vasitəsilə video çarxını bizə göndər. Telefon qazanmaq şansını artır. Artıq dubl 6-nın qalibləri məlumdur, amma bu barədə bir qədər sonra. İndi də yeni dubl 6. Təqdim elədiyimiz sujetlər dubl 1, dubl 2, dubl 3, dubl 4, dubl 5, dubl 6. Ən maraqlı hesab elədiyiniz sujetlərin kodunu veriliş boyu və verilişdən sonra 97-701 nömrəsinə SMS-lə göndər. Bundan əlavə, sujetlərin kodunu 97-703-ə göndərməklə siz 5 səs göndərmiş olursunuz və həmin dubl bom hədiyyə olaraq telefonunuza yüklənir. Təkrarlayıram, həmin sujet telefonunuza yüklənir. Nəzərə alın ki, GPS VAP xidməti aktiv olmalıdır. Xatırladım ki, siz dubl 6-nın sujetlərinə dubl bomun saytına daxil olaraq orada da səs verib yüklə bilərsiniz. Ən çox səs qazanan və ən çox yüklənən iki sujet dubl bomun qalibi olur. Nokia N95 mobil telefonları sizin qərarınızla sahiblərini gözləyir. Diqqətli olun, dubl 6. Yenə göylərdədir kişinin xəyalı, çiyin oynatmaqdır onun amalı. Cani, cam, ilan təranələr palatkanın altına doldular. Cam, cam. Orkestr adam, musiqisi özü, instrumenti özü, oxuyur özü. Deep in my heart sees the fire, the burning heart. Deep in my heart sees desire for a star. I'm dying in emotions. It's my world, it's fantasy. Bu yaşda nənəni parodiya eləyən, gör gələcəkdə kimləri parodiya eləyəcək? Nənə, qurban olun, bir də elə. Eləyirəm, sən də yazırsan, utanmaz. Mənə elə gəlir ki, indi Hindistandayam. Xatuba ilə bir yerdə Jiminin toyundayam. Xatuba! Ay can, Xatuba! Canay Xatuba! Canay Xatuba! Oba! Ay Xatuba! Can Xatuba! Canay Xatuba! Canay Xatuba! Vur! Vur! Çıbış! Vay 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 vay! Ne inadın? Aha! Top indala başladı! Vurur! Yel alınmır! Yok yok alınmadı! Ay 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 ay! Toplan ondan topu alır! Ötürür küçüğe! Ve budur! Dünenin küçüğü bu boyda alabaşlara galip gelir! Halal oldu küçük! Sağ ol küçük! Esil it balasısan! Halal olsun seni! Galibi siz müəyyən edirsiniz. Ən maraqlı hesab etdiyiniz sürətin kodunu 97-701-ə göndərməklə bir səs verin. 97-703-ə göndərməklə isə 5 səs verin və həmin dubl bomu telefonunuza yükləyin. Əziz valideynlər, indi yavaş-yavaş stullarınızdan, kreslolarınızdan, divarlarınızdan qalxırsınız ayağa.
Yaxşı. Yavaş-yavaş keçirsiniz uşaqların otağına. Afərin. Və yavaş-yavaş onların qulağına deyirsiniz. Dubl bom. Yaxşı. Gedin. Mən axı dedim yavaş-yavaş. İmprovizasiya eləmək çox çətin bir işdir. Hazırlaşmadan nəyisə söyləmək, ifa eləmək hər adamın işi deyil. İmprovizasiyanı yalnız peşəkar aktyorlar, peşəkar musiqiçilər, bir də ki, dublbomdakı balacalar eləyə bilərlər. Onlar kimi improvizasiya eləyən heç bir yerdə yoxdur. Baxmayaraq ki, onlar improvizasiyanın necə olduğunu bilmirlər. Ata, ney bura, sən onu tuta bilməyəcəksən, ey? Bax. Hoppim. O, hara getdin, abala? Ay, ney edirsən? Orada su pərsini gördüm. Üzümdən öpdü. Nə varsın, Əsəd? Uşağı mətbəxə buraxanın əli gərək süpürkə və xəkəndazda olsun. Çünki mətbəxdə min cür hadisə baş verəcək. Getdik, mənim köhlən iti. Sən mənim atımsan, ey atımsan. At, gördüyün necə atırlar. Məni təbbit. Haydi yiğidlər, çıxardın qılıncınızı qınından. Oy, yiğidlər, hazır olun, döyüşə gedirik. Dayanın, qoy qılıncımı çıxarım, yenə ilişib. Görəsən, nəyə ilişib bu zəhirmar? Oy, çıxdı. Həh, indi hazıram, gedək. Bir dəqiqə. Alo. Bəli, bəli, sujetiniz efə gələcək. Arxayın olun, axı biz sizə söz vermişdik. Arxayın olun. Narahat olmayın, mütləq, mütləq. İndi baxın, indi göstərəcək. Hə, yaxşı, sağ olun. Tamaşaçımızdır, çox narahatdır ki, birdən onun sujetini efə verməliyik. Əziz tamaşaçılar, biz gözəl sujetləri həmişə efə veririk. Buyurun, baxın. Dublbom davam edir, necə ki, həyatımız davam edir. Ümumiyyətlə, həyat ki var, çox qəliz bir şeydir. Fəlsəfi cəhətdən yanaşsaq, hər bir individuum... Mən nə danışıram, Əslində baxanda həyat çox sadədir. Sadəcə, biz özümüz onu qəlizləşdiririk. Doğrudan da çox sadədir. Çək, göstər, bax. Necəni, çək, göstər, bax. Bəli, bəli, çək, göstər, bax. Yəni, dublbomu nəzərdə tuturam. Bəli, buyuraq, baxaq. Baletmeister olmaq istəyən öz fəaliyyətdən olmur. Gərək məktəbinə gedəsən. Yoxsa nəticəsi ağır olar. Bekarçılıqdan adamın başına taxta da dəyər, dəmir də.
Ay bala, di get özünə iş tap da. Bunlar şəkilləri ekstremal vəziyyətlərdə çəkməyə sevirlər. Mənə dəniz verin, o tənha qalır. Sizcə bu şəkil çəkənlər nə çəkəcəklər? Reklamdan sonra. Veriliş videosu təqdim edir. Space kanalında sizi əyləndirən layihə. Dubl Bomb. Başınıza gələn ən məzəli və ən gülməli hadisələr. Bir dublə çəkilmiş ən yadda qalan sürətlər. Böyüklər, kiçiklər, heyvanlar, quşlar, qeyri-adi davranışlar. Şahidi olduğunuz hadisələri video kamera ilə çəkib bizə göndərin. Yanınızda video kamera yoxdursa, çəkilişi mobil telefonla da edə bilərsiniz. Dubl Bomb filminizi gözləyir. Dubl Bomb-un nömrəsi 050-580-80-99. Hər çərşənbə 21:00, cümə axşamı 18:30. Space TV-də su gəlib daşa dəydi, ah bu gecə, bu gecə, bu gecə. Görürsünüz, yetişmişəm Eurovision-sına. Mənə dəniz verin, o tənha qalım. Vay, vay! Dalga demirdim, dəniz deyirdim. Toyda ərik var idi, salam mələk var idi. Toyda ərik qutardı, deməli, əriyin mövsümü qutardı. Ərik olmasa da olar, əsas odur ki, kamera olsun. Allah mübarək eləsin. Əziz dostlar, bugün xatuba yox, helikitadır. Oyat, oyat, mən də varam, Ey, deyim, görürüm, nə mən də varam, Sən varsa el onunla mən də varam. Hədi, onda bir yerdə feks olacaqlar, Feks olacaq da. Feliks olacaq. Feliks olacaq. Feliks olacaq. Feliks olacaq. Hadi, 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 hadi. Hadi, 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 hadi. Hadi, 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 hadi. Feliks olacaq. Oyna, görüm, oyna. Hoppa, hoppa, hoppa. Gel, dağılınca. Nana, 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 feliks olacaq. Ofisantlardan birinin adı Kərəm imiş. Dözmə. Yardım et! Ay yardım et! Kes o Kərəmin səsini! Yardım et! Söndürün beni! Söndürün beni! Köhnə telefonumun kamerası 2 megapiksel idi. Təzə telefonumun kamerası isə 5 megapikseldir. Deməli, çəkdiyim sujetlər daha yaxşı alınacaq. Görürsünüz, mobil telefonlarla birlikdə insanlar da inkişaf eləyir. Hurray! Ay tətili gəlir, mən evdə olacam. Məktəb yoxdur, mən evdə... Yox, yəsən yay tətilini xəstəxanada keçirəm. Belə hinduşka ev yəsinə əziyyət verməz. Çörək almağa da... Özü öz maşını ilə gedər. Kəndin matoşu. Qaçın, qaçın, Satsın, dilini qopacaq. Vay, vay, vay. Necə boğuşurlar? Bitolanda nə olar? Kreslolarınızda möhkəm oturun. Kəmərlərinizi bağlayın, çünki indi baş gecələndirici bir sujet gələcək. Yer kürəsi uşaqlar üçün istənilən an öz oxu ətrafında istənilən sürətdə fırlana bilir. Buyur, dünya saatda 200-lə fırlanır. Hələ istəsə, 300-lə də fırlana bilər. Artıq mobil telefonlar həyatımızın ayrılmaz bir hissəsinə çevrilib. Yüksək keyfiyyətli görüntü istəyirsiniz? Elə isə Nokia N95 telefonunu əldə etməyə tələsin. 5 megapiksilli kamera və zəngin imkanları özündə birləşdirən Nokia N95 baş sponsor Mobitel şirkətinin hədiyəsidir. Və sizin Nokia Mobitel-dəndirmi? Artıq dublə altının qalibləri məlumdur. Amma bu barədə bir qədər sonra. İndi də yeni dublə aldı. Təqdim elədiyimiz sujetlər dubl 1, dubl 2, dubl 3, dubl 4, dubl 5, dubl 6.
Ən maraqlı hesab elədiyiniz sujetlərin kodunu veriliş boyu və verilişdən sonra 97-701 nömrəsinə SMS-lə göndərin. Bundan əlavə, sujetlərin kodunu 97-703-ə göndərməklə siz 5 səs göndərmiş olursunuz və həmin dubl bomb hədiyə olaraq telefonunuza yüklənir. Təkrar edirəm, həmin sujet telefonunuza yüklənir. Nəzərə alın ki, GPL cavab xidməti aktiv olmalıdır. Xatırladım ki, siz dubl altın sujetlərinə dubl bombun saytına daxil olaraq orada da səs verib yükləyə bilərsiniz. Ən çox səs qazanan və ən çox yüklənən iki sujet dubl bombun qalibi olur. Nokia N95 mobil telefonları sizin qərarınızla sahiblərini gözləyir. Diqqətli olun, dubl alt. Can, 701-ə göndərməklə bir səs verin. 97-703-ə göndərməklə isə 5 səs verin və həmin dubl bombu telefonunuza yükləyin. İstəyirəm ki, bağımızda bir it saxlayaq. Biz bağda olmayanda bağı qorusun, biz bağda olanda da bizi qorusun. Dayan, bəs birdən bağa tülkü, çaqqal, kirpi gəldi, onda necə olsun? Qoy gəlsinlər də, onsuz da kameram var. Gəlsinlər, həm təzə qonaqlarımız olar, həm də təzə sujetlərimiz. Necədir? Bəzi adamlar deyirlər ki, heyvan saxlamaq hər adama düşmür. Güya ki, insana bədbəxtlik gətirə bilər. Məsəl üçün, buna aid edirlər tutuquşunu, dovşanı, sonra balığı. Əziz tamaşaçılar, mən belə şeylərə inanmıram. Bax, sizə bir sual verim. Siz onları çəkirsiniz, bizə gətirirsiniz, sonra qalib olursunuz. Məhər bu bədbəxtlikdir? Yox, qapını bağla, vay. Əlimi çək də, ala demədim qapını bağla, sonra gələrsən də. İtin burnu girməyən yerə mütləq dili girər. İtlərin də dil azadlığı var. Ay çəkmə! Ay çəkmə demədim! Çəkmə də! Ay qardaş, qoymazsınız rahat otura! Ay çəkmə! Ay çəkmə də! Anacan! Heyif ki, hələ dura bilmirəm. Yoxsa səni bərk-bərk bağrıma basardım. Çox sağ ol, minnətdaram. Bəziləri var ki, deyirlər ki, quyruq görəsən heyvanların nəyinə lazımdır. İndi baxın, görün, quyruq heyvanların nəyinə lazımdır. Bax, bax, gör görməm nələ var. İndi nəyinə lazımdır. Hələ parşan, bırax, bırax, mənimdir. Bırax quyruğumu, bırax, neynirsən? Bıraxmayam, mənimdir, bıraxmayam dedim. Dedim, bırax. Yerindən qopardıram, amma bıraxmayam. Bırax quyruğumu, qopardım, üzgün axı, bırax. İndi də qalib gəlmiş sujet və hədiyənin təqdim olunması. Salam, mənim adım Gülə xanımdır. Bizim sujetimiz dubl bomba qalib olmuşdu. Bəli, Fidan xanım. Oldu, çatdıraram. Aydındır. Bütün şəxsi heyət sizin əmrinizi gözləyir. İnanıblar, inanıblar. Baba! Bəli, bəli, bəli. Əmr icraata başlayıb. 11 milyon. Hə, çatıb. Bu dar, bu Fidan xanımın adi iş günlərindən biri idi.
Mavitel şirket adına N95 mavili telefonu size hediye olmayı. Fidan xanım ne verib bizə? Bu sujetdə səs göndərən bütün tamaşaçılara təşəkkürümüzü bildiririk və hədiyyə görə Mobitel şirkətinə öz minnətdarımızı bildiririk. Sizin hamınızı Dubulbumda fəal olmağa çağırıram və çoxlu-çoxlu Dubulbumlar arzulayıram. Fidaşqan, Dubulbum! Fidaşqan Nokiyası, Mobiteldən. Biz də qalibi təbrik edirik və ona Dubulbum kariyerasında uğurlar arzulayırıq. Hər bir şəkil çəkdən insan potensial olaraq bizim fotobomb rubrikasının iştirakçısıdır. Çünki biz şəkil çəkdəndə nə qədər çalışırıqsa özümüzü ciddi aparaq alınmır. Çünki hər bir insanın daxilində onun yumor hissi var. Fotobomb. Düzlən. Hərəkət. Yal gələn tərəfə diqqət. Mənim axam ən yaxşı çarpaydı. Sür qardaş, sür. Məni sürüyə çatdır. Yaman gecikmişəm, yatıb qalmışam. Mən bilmirəm, anam paltarı uşaq sayır, ya da məni paltar. Bütün günü qalıram asırqanla nasılı. Biri var ağ ayı, biri də var qar ayı. Bu ayı hər ikisindəndir. Nə qədər ki ev yiyəsi yatıb, mən aradan çıxım. Dursa mənim quyruğumu yolacaq. Toyuq bilsəydi ki, onun yumurtasının başına nə oyun gətirəcəklər? Görəsən, heç yumurtlayardı. Trosta da 20 ilə başı sürərlər. Yuxu tutdu məni. Xoruzlar arası futbol çempionatı. Dubulbomları da fotoları bizə göndərməyin 3 yolunu xatırladıram. Birinci yol MMS-lə 050-580-80-99 nömrəsində. İkinci yol info ad işarəsi dubulbom.az poştuna. Və üçüncü, ən asan yol nəqliyyatdan istifadə edərək gəlirsiniz Bravo studiyasına. Xatırladım ki, sujetləri bizə göndərərkən özünüz haqqında məlumat yazmağı da unutmayın. Verilişimizin saytı isə dubulbom.az. Baş sponsor Mobitel şirkətidir. Nokia'nın Azərbaycandakı distribütoru. Orijinal Nokia holoqramlı mobil telefonlar yalnız Mobitelin zəmanət kartlarıyla satışdadır. Telefon alarkən buna əmin olun. Hədiyələrimiz Nokia N95 telefonları da verilişimizin qalibərinə təqdim olacaq. Artıq iki Nokia telefonundan biri yalnız Ovi istifadəçilər üçün nəzərdə tutulmuşdu. Bu telefonun sahibi olmaq üçün ovi.com saytına daxil ol, özünə e-mail yarat və bu e-mail vasitəsilə video çarxını bizə göndər. Telefon qazanmaq şansını artır. Deyinirsən elə, istəsən də, istəməsən də verilişin sonundan heç cür gizlənmək olmur. Bizə yalnız bunu arzulamaq qalır. Gələn verilişin əvvəlinə qədər yenidən sizinlə görüşək. Sağ olun, salamat qalın. Göstərilən materiallara görə Bravo studiyası məsuliyyət daşımır. Dubulbom!